Bəli, o əraziləri minalamışıq. Yaxşı da etmişik. Laçın və Kəlbəcər rayonlarına 17 yük maşını mina bastırmışıq. Piyada əleyhinə minalar, tank əleyhinə minalar. Ermənistan Silahlı Qüvvələrinin Polkovniki Koryungu Maşen İrəvandakı Noyan Tapan agentliyinə verdiyi müsahibəsində belə deyib. Milli Az bildirir ki, iyunun 4-də ermənilər tərəfindən Kəlbəcər rayonundakı Susuzluq kəndinin yaxınlığında yola bastırılmış tank əleyhinə minanın patlaması nəticəsində azərbaycanlı jurnalistlər Azərtacın əməkdaşı Məhərrəm İbrahimov və Aztevinin operatoru Siraj Abuşov şəhid oldular. Bu baxımdan Koryungu Maşyanın sensasiyon açıqlaması əslində Ermənistan Müdafiə Nazirliyinin hərbçilərinin Azərbaycanı işğaldan azad edilmiş ərazilərində terrorizm və diversiyalarla məşğul olmalarının etirafıdır. Koryungu Maşyan Noyan Tapanın studiyasında əsla çəkinmədən hərbi cinayətlərini etiraf edir. Laçınla Kəlbəcərə tam 17 yük maşını mina bastırmışıq. Bu minalar səbəbindən orada kimsə nə isə edə bilməz. İşimizi görmüşük, özü də yaxşı görmüşük. Azərbaycan əsirlərimizi qaytarsın, mən də minaladığım ərazilərin xəritələrini verim. Polkovnik Qumaşyanın açıqlaması Ermənistanın mahiyyətini bir daha sübut edir. Azərbaycan ordusunun antiterror əməliyyatları qarşısında duruş gətirə bilməyən düşmən terror və diversiya taktikasını seçib. Belə əməllərsə hərbi cinayətlər kimi yox, aşkar terrorçuluq kimi dəyərləndirilir. Beynəlxalq təşkilatlar Ermənistanın boğazının terrorçu fəaliyyətini sonucda görməli törədilənlərə müvafiq qiymət verməlidir.